Bəy, onu deyirəm ki, bizdə gənclərdə vəziyyət xaotikdir. Emil qrup adamdır, yekəxanadır, özün iqtidarda başnazır kimi aparır. Gənclərlə, ümumiyyətlə mən Əli bəyə vaxt dedim ki, Əbülfəz qayıtmaq istəyir, qaytaraq. Onda Elşən, Aqil Əli Məhərrəm mənə təzyiq göstərdilər, qoymadılar. Dedim, bəy, biz Əbülfəz təşkilatçıdır, üzvlərlə oturur, yiyir, içir, ziddiliyi yerində, işi yerində, adam bacarır. O şimdi səhv eləyib gedib, indi necə gedib, nətər gedib, o bizlikdir, amma bu adam yəni çıxıb bizim vanımıza da təhqir yazmadı, eləmədi də, indi peşman oldu getməyə. Nəysə, o vaxtımına Aqil gir qoymadılar, Emil də qoymurdu, istəmirdilər də, yəni biraz rəyasətə düşmüş gənclər idi, bunlar istəyirdilər ki, mənim özümü imin istəmirdilər, mən rəyasətə gedim də, bəziləri var idi, nəysə, uzun söhbətlər var. Deməyim odur ki, Emil özün qrup aparır. Emil özün qrup aparır, gəncləri toplamır başına, xaotik vəziyyətdir, gənclər pərakəndə tökülüşüb. Bu gənclər bir yandan, imanlı gir, nə bilim, Cabbar gir o tərəfdən, o şun belə. Mən bunu daha bu işin içindəyəm, özün görürsən partiyanın inboxuna yazırlar üzvülük üçün, mən şöbələrə böləndə hiss eləyirəm. İki dənə yeni üzv vermişəm, Emilə neçə gündür görüşmür, əlaqə saxlamır, maraqlanmır adam. Yəni, ümumiyyətlə də, yəni adam özünü çox yuxarıdan aparır, ona görə şeydir, gənclər xaotik, dağılıb gənclər. Öz başına alıq, baş alıb gedir. Sən indi Kərim niyə dur buradan yazsın ki, mən kənardan müşahidə eləyirəm, gənclər pərakəndədir, xaotik hərəkət eləyirlər, o dəqiqə səndən razılaşacaq. Boy baxdım, denən Papurov üçün yazarsan, denən gənclər denən bir nöqtədən idarə olunmur. Denən mənim müşahidəm bu belə, özü deyəcək. Çünki bir nəfər ona deyib, başqa bizimkilərdən bir nəfər də deyib ona, deyən kimi, yəni, təşəkkür eləyib, sağ ol deyib. Yəni, o dəqiqə bilib ki, şeydir də, yəni, bu adam görür də, düz deyir. Yəni, bu şeydir, belədir. Bir dəstə bu tərəfdən Nicatgilin dəstəsi, nə bilim, bir dəstə bu Məhəmməd İmanlı, nə bilim, bir dəstə. İndi mən neçə gündür başlamışam Binəqədinin gənclərinə, yığıram, görüşlər keçirirəm. İndi sən şey eləyəcəm, paylaşacağım, sabah da görüşüm var. 7-7, 5-5, 6-6 görüşürəm öz şöbəmizin də. Bizdə də Akif məhv eləmişdi. İlham Hüseyinliyə tapşırmışdı Əli bəy, böyük İlhama. İlham da indi maraqlanmır, heç rəyasətin iclasına gəlmir adam. Görmürsən, gedib şeydə, bizə zidd olaraq şeydə, nədə onun adı, İmişildə qardaşının təbliğatını, təşviqat kampaniyasını aparırdı. İlham maraqlanmadı. Akif də ki, ümumiyyətlə, Akif şöbəni öldürürdü. Məcbur olub, mən buraxmadım da, o motal dedikdən əl çəkər, it motaldan əl çəkməz. Mən onun kimi Binəqədini buraxmadım, vicdanım yol vermədi. Yoxsa deyərəm ki, rəyasət deyəm də mənim nə işim var Binəqədi. Çünki o Binəqədinin əziyyətini çəkmişdim mən. Binəqədini buraxmadım, indi saxlamışam, indi şəkilləri paylaşacağım da, özünü də görəcəksin. 5-5 sabah da görüşüm var, 5-5, 6-6, 7-7 yığıram hamını başıma. İnsanlar təzə xəbər istəyir, ürəklənmək istəyir, motivasiyada, yəni sönüb getməsinlər. Hamısına deyirəm, dedim, bas, dəyişikliyin astanasını deyək, budur, uzun söhbətlər eləyirəm. Amma gəncləri başına toplayan yoxdur. Emil Tembol də son zamanlar işləmir, indi nişanlanıb, bütün günü başı qarışır qızına, yazırsan heç gec cavab verir. Sonra rəyasədə bir görsün gəlir, gəlmir, ümumiyyətlə də yəni. Sən də yaza bilərsin, bir dənə yaz Kərimliyə gör, səndən razılaşacaq. Deyirəm, bəy, gənclər öz başınadır, misal da çək. Deyirəm, bu biri bu daha, Məhəmməd İmansoy gedib oradan. Deyirəm, seçki məsələsində. Seçki məsələsində bu tam üzə çıxdı da bilindi. Bu həmən söhbətdir. Vay, qələt edir hamısı. Şefin də xəbəri var, sənin YouTube qrupu kimi də təqdim eləmişəm. Kaş ki, kendi vizilasında bir şəkil çəkdirəydiniz. Qələt eləyir. Mənim adımı çəkmişsən, ondan sonra söz güləşdirirsə, şey eləyirsə, qələt eləyir həmin adam. Başını daşa döyür. Hamısının da yaralı yerləri var, zibil işləri var. Biraz başları daşa dəyib, hamısından xəbərim var. Sən boş ver. Sən işi gör. Az buradan kənar dur, qutardı, bəs eləyir. Qələt eləyirlər. Elə o İranpərəst, nə bilim bu
radikalları rədd eləyəcəksiniz. Ümumiyyətlə elə qruplar açan, qrupa yoldan kim keçir? Bic, cic. Anasının, dədəsinin, əmcəyini kəsən tutub hamısını basırsan şeyə, qrupa. Sənə qardaşım bir şey öyrətsin. Kimdən nə istəyirsinizsə, əzamın ailəsinə dəyməyə gedilir. Bazarlıq olunacaq o adından istəyin. Deyin rayona Elzamin ailəsinə baş çəkməyə gedilir. Kimin nəyə köməyə çatır, belə deyə bilərsən.